Hərdən qulaq, ay vüqar, çaza, saza. İşdi birdən məni hirsləndirsin, mindirərəm səni mən kamaza. Bu gümüşlük mənə qulluq eləyəcək, sağ olsun. Bunun öz ləzzəti var da, öz marağı var. Gümüşlük, sən 100% restoranda da çalışa bilərdin, hə? Çalışıb da, bəli, mən uşaqlıqda, yəni bu əziyyətə də qatlanmışam. Aha. Kartuşkaya baxın. Yəni, bilirsiniz, bu kartuşka düzdür, yanıb. Amma mən belə qəlbim. Vallahi əladır. İndi mən tam rahatlıqla bu yeməyin dadına baxa bilərəm. Müşfiq, üzü çox yaxşı qızarır. Yəni yemək olar da, yemək olar. Müşfiq, doğrudan bu subaylığın daşını nə vaxt atırsan, bax tamaşaçılarımız da bilsin. Belə görürsən, yemək bişirə bilmirsən, mama kömək eləyir. Namizəd yoxdur hələ. Aha. İnşallah efirdən sonra Müşfiqin pərəstişkarları mütləq namizədliyinizi irəli sürün, çünki namizəd yoxdur deyir. Namizəd yoxdan, mən də fikirləşirəm ki, lazımdır. Çünki evdə heç kim olmadı görsün, əziyyət çəkirəm də mən. Özüm pişirəm. Hələ ki, anamın pişirdiyi, bundan doğrudan, yəni anamın pişirdiyinə heç kimin pişirdiyi satmaz. Əllərinizə sağlıq Müşfiq bəy. Süfrəniz həmişə ruzili bərəkətli olsun. Allah, mən bilmirdim bibə oğludurlar, görək kimdir. Hə, kimdir o məşhur insan? Müşfiq Şahverdiyev hansı müğənni ilə qan qohumudur? Az sonra. Bizim Elisnarda evdəkilərə salamdırsa, yəni mütləq şəkildə evdəkilərdən biz kimisə çəkməliyik. Tamaşaçılarımız da birazdan biləcək ki, Müşfiqin anası, bibisi və sürpriz qonağımız kimdir? Yəni tanış edin sizi. Salam əleyküm, necəsiz? Xoş gəlmişsiniz. Sərbə xan, belə bir oğlunuzun olmağına təhsil edirsiniz, gurur duyursunuz, yoxsa necə? Sərbə. Bunun Müşfiqin istedadını bizdən qabaq bilərsiniz. Neçə yaşından da belə istedadını bilirsiniz? Haradasa orta məktəbdə elə oxuyanda var idi onda. Məktəbdə belə şeylərlə məşğul idi orta məktəbdə. Sonradakı özü istədi, özü gəldi. Amma məni hərbi məktəbə yollayırdı. Hərbi məktəbə yollayırdı. Müşfiq və? Hərbiçi, tamam, başqa bir şeylər. Müşfiq, bir tərəfdən də yaxşı olardı ki, orada insanların əhvalını belə... Mən, özəm, səngərdə əsgər arasında anekdot danışarsın. Görmüş, Müşfiq orada deyilirdi. Burada təbii ki, bütün əsgərlərimizə də sağlam deyilir. Sağ olun, sağ olun. Amma səndən doğrudan da hərbiçi çıxmaz. Doğrudan Müşfiq, hərbiçi çıxmaz. Məktəbdə məsləhət gördülər hərbiçi onu göndərməyə. Sonra özü istəmədi, özü məndən gizlin gedib, haradasa kağızlarını düzəltmişdi incəsənətə. Getdi birinci il, kəsildi, alınmadı, biraz dərsə yaxşı baxmırdı. Özü zəhmətkeş uşaq olub, elə işləyib. Müşfiqin bibisi Zərfə xanım və bizim sürpriz qonağımızın da anasıdır. Hansı ki, o insanı da çox yaxşı tanıyırsınız. Birazdan o kimliyi məlum olacaqdır. Və bizim burada bir belə bağlamamız var. Hə, Müşfiq? Bəli, o da onun rəhmətli qardaşının sürprizidir. Aha. Bax, bunu çoxdandır bütün saxlayıblar, amma bizim verilişdə açacaqlar, baxacaq, görək nədir, hə Müşfiq? Ha. Bizim ümumiyyətlə bütün nəslimiz incəsənətlə maraqlanan və incəsənət sahəsində oxuyan olublar, çalışan olublar. Atam rəhmətli həmişə müğamat bir belə mahnıları zümzümə eləyərdi evdə ikən. Qardaşım ümumiyyətlə musiqiçi olub. Konservatoriyada prorektor işləyib, Tələt Şahverdiyev. İndi siz cavansız, yadıza düşməz, tanımazsınız. İndi bizim qoca birimiz, yaşlı nəsillərimiz hamı onu tanıyır. Şu gün atası çox gözəl səsi var idi, çox gözəl oxuyurdu. O neçə alətlərdə çalırdı, samouçka idi. Oxumamışdı musiqidə, o rəssamlığı oxumuşdu. O istedadı var imiş də. Müşfiqə də demək istedad öz atasından gedir.
mənim çox dost tanışlarım var ki, görmək istəyirlər ki, oradan çox insansa maraqlıdır. Çox anons eləyib, amma heç kəsə göstərməyib. Bizim verilişdə göstərəcək. Mən çox dostlarım var, oradan görmək istəyirlər ki, yəni maraqlıdır insansa. İçindəki böyük bir mən deyərdim ki, bizim nəslimizsin, ailəmizsin. Başı ümumiyyətlə bu sənətin dalıca gedən insanlarsın bir tarixdir. Aç da Müşfiq, aç da. Mənim atam çəkib bunu. Onun ili də bax buradadır. Siz özü anons edin, görün neçəniz ildən. 1959-cu ildən bu əsər çəkilibdir. İlk dəfə Müşfiq və atasının yadigarını bizim verilişdə tamaşaçılara göstərir. Bu əsəri mənim atam işləyəndə mənim anam anadan olmuyor. Doğrudan da belə çox mənə də bir qəribə gəldi ki, Müşfiqin elə bir 61-ci ildir. Anamla 2-3 il qabaq bu əsər çəkilib. Neçə yaş böyüyüdü ki, yoldaşınız sizdə? Arkasın 23 yaş böyüyüdü. 25 yaş bilənsinə 26 yaş böyük olur. Gətirsin, gətirsin, görə Bibi oğlu kimdir? Valla, mən bilmirdim Bibi oğludurlar, görək kimdir? Vay, vay, vay! Necə unudum səni? Ürəyimdə qorunudum, saçlarımda tən oldum. Filmi beğəndiniz Nazim Əlim, əsas odur. Düzün deyil. Sən belə düzün deyilsin də. Düzün deyil. Düzünü, tam düzünü, səmimi. Filmə baxmamışam. Yox, sən nə iləsin? Doğrudan baxmamışsınız? Doğrudan. Nə qədər vaxt kinoçan? Dəvət eləməmişdim Müşfiq. Yox, eləmişdim Müşfiq. Qala gedəsində Nazimin xaricdən qonaqları vardı. Ardansa qonaqlar gəlmişdi. İngiltərədən qonaqlarımız vardı, ona görə gələ bilmədim mən, yəni o nöqtəyi nəzərdən. Amma əminəm ki, ümumiyyətlə kütlə insanlardan eşitdiyimə görə film çox maraqlıdır və çox gülməlidir. Müşfiq, heç bax parodiyalar sırasında Bibi oğlu parodiya eləmişsə, bax düzünü dedin, xahiş eləm burada, ekskluziv olaraq bizim verilişdə. Buyur. Faytonçu yadında mı var külüm kubinkası, necə qaynarlar axşam çağı, faytonçu xüşimi gəlmə. Faytonçu gəzirəm, axtarıram, ey onu görüb deyim. Sən demə Müşfiq Şahverdiyev, əməkdar incəsənət xadimi Tələt Şahverdiyev nəslinin nümayəndəsi imiş. Sənətkar ailəsində doğulub boya başa çatıb, elə qəhrəmanımıza da sənətkar ömrü arzulayırıq. O gənclik vaxtı. Müşfiqin əmsi Tələt Şahverdiyev, əməkdar incəsənət xadimi. Yəni, bu musiqi dünyasında tanışdır bu ad. Və deyim ki, sizə ki, Maestro Niyazinin zamanında onlar bütün dünyanı bəlkə demək olar ki, gəziblər. Və Müşfiqin əmsi oğlu Ramiz Şahverdiyev hal-hazırda Kanadanın simfonik orkestrində fəaliyyət göstərir. Onlar daha ciddi musiqi ilə məşğuldurlar, yəni klasik musiqi ilə məşğuldurlar və ona görə bəlkəm də elə Müşfiqdə də, məndə də bəlkəm elə onlardan gəlir bu nağlanırıq, bu incə sənətə bağlı. Bibi hətta danışırdı, mənim yaşıma görə mən babamı görməmişəm, çünki dünyasını tez dəyək. Mən də görməmişəm. O baba da muğam oxuyur. Sehirli baba oldu. Heç görməyib onu. Bina evində yaşadığımızı nəzərə alınca siz qoyun kəsmək istəyirdim. Hə, kebab eləmək istəyirdim. Getdim, soruşdum, qoyun bahaydı, onu öyrədim, tort alındır ondan sonra. Tort kəsəmsin şərəfinizə. Həmişə siz gələsiniz, xoş gəlib, səfa gətirmişsiniz. Doğrudan da çox maraqlı, pozitiv bir çəkiliş alındı Müşfiqgildə doğmaları ilə, ailəsi ilə bir yerdə. Müşfiqin görünməyən və görünən tərəfləri, bax bizim bu verilişdə də məlum oldu. Müşfiqin görünməyən tərəfi onun mədəsidir. Onu da birazdan görəcəksiniz ki, Müşfiq nə qədər yiyir. Sağ olun, hörmətli tamaşaçılar, növbəti verilişimizdə qonağımız kim olacaq, bax bunu.
verilişə baxıb izləyəndə biləcəksiniz. Və beləcə, bugün Müşfiq Şahverdiyevin evindən evdəkilərə salam dedik. Amma deyiləsə o qədər şeylər var ki, sadəcə bunu deyək, çox çalışmaq, çox gələcəyi düşünərək çox çalışmaq lazımdır. Gözəl ideyalara imza atmaq, insanların xeyrinə olacaq ideyalara imza atmaq üçün çox çalışmaq gərəkdir.